Həbs edilən Zaur Süleymanovun ifadəsinə əsasən qrupun başçısı artıq narkotik maddə istifadəsinə görə 2 il müddətinə azadlıqdan məhrum olunan və 5 saylı cəza çəkmə müəssisəsində cəzasını çəkən 1975-ci il təvəllüdlü Rasim Nuriyev olub. Basqınlarda istifadə olunan tapancanın ona məxsus olması aydınlaşdırılıb. Barəsində həbs qəti imkan tədbiri seçilən Zaur Süleymanov Rasim Nuriyevi orta məktəbdən tanıdığını bildirib. Onun sözlərinə görə, 1999-cu ilin axırlarından Nuriyev onu narkotik maddələr qəbul etməyə qovuşdurub. Günlərin birində yoldaşı ona tapanca əldə etdiyini deyib. Narkotik almağa pulları qurtaranda Nuriyev imkanlı evə basqın edib pul götürməyi təklif edib. 2000-ci ilin mart ayında onlar Nərimanov rayonuna gəliblər. Çöl tərəfdən yaxşı təmir olunan eyvanlara diqqət yetirən dostlar seçimlərini Yusif Sadı küçəsindəki 45 saylı binada saxlayıblar. Qapını təxminən 60-70 yaşlı qadın açıb. Rasim Nuriyev qaz istismar idarəsindən gəldiklərini deyərək içəri daxil olub. Qadını söhbətə tutaraq mənzildə neçə nəfərin qeydiyyatda olması ilə maraqlanıb. Zaur içəri girəndə Rasim tapancanı qadına tuşlayıb və onu sağ tərəfdəki otağa keçməyə məcbur edib. Rasim qapını döydü, mən yanmışdım burada. Qapını arvad açdı, səsindən bildim ki, arvaddı. Arvadla söhbət gələn zaman qonşu qapı açıldı, orada bir cavan oğlan çıxdı, düşdü aşağı. Arvadı Rasim içəri dəvət elədi və bir müddət keçəndən sonra Rasim mən içəri dəvət elədi. Və mən içəri keçən zaman Rasim yanmışdı burada. Və bu otaqda üzü yuxarı qadın meydi o zaman. Mənim çaşıb qalmışdım da burada. Özümü itirib qalmışdım burada. O otaqları bir-bir gəzib, əlində özü klokla çıxdı. Hansı otaqdan çıxdı bu otaqda? Özü burada idim, dedi, gedirik, o otaqdan çıxdı. Nə götürmüşdünüz oradan, Rasim nə götürmüşdünüz? Əlində bir klok var idi, çılapan klok. Nə rəngdə? Ağ rəngdə, üstü yazdı. Qadını qətlə yetirəndən sonra onlar tələsi mənzili tərk ediblər. Qarət etdikləri pul və əmlakdan Rasim Zaura $400 verib. Mənzildən götürdüyü voucherləri Nuriyev 28 may metro stansiyasının qarşısında satıb. Bir dənə iri əldə cavabını bıçaq, bir dənə balaca əldə cavabını bıçaq, 4 dənə və ya 5 dənə voucher. Sonra manetdik ki, ha, bir dənə iki qırmızı albom, içi dolu manetdir. Onlardan sizə nə çatdı ki, mən şəhərmişim? Həmin şeydən o 4 dənə, 5 dənə voucheri Rasim maşınla 28-ə gedib onu satdı orada və dedi ki, 200 min məbləğində pul əldə etdi, oradan mənə 50 min manat pul verdi. Və o balaca əldə qayırma bıçağı mənə verdi. Siz həmin bıçağı neynədir? Mən həmin bıçağı Hikmət adlı şəxsi hədiyə kimi bağışladım. Süleymanovun sözlərinə görə, təxminən bir həftədən sonra növbəti cinayətə gedərkən o Rasimdən heç kimi öldürməməyi xahiş edib. Martın 25-də Abşeron mehmanxanasının yanındakı binalarda yaxşı təmirli eyvanlara baxarkən, hədəfə Nizami küçəsindəki 118 saylı evin 57 nömrəli mənzilini seçiblər. Evdə olanların əl-qolunu bağlayıb, əmlakı ələ keçirəndən sonra Nuriyev küçəyə çıxıb taksi saxlayıb, onun ardınca isə evi Süleymanov tərk edib. Yolda izi itirmək üçün həmin maşından digər taksiyə keçiblər. Basqından sonra qarət etdikləri pulları və qızılları Rasimin yaşadığı evin damında bölüşdürüblər. $450-dan $200, qızıl boyunbağını və ümumi çəkisi 15-20 qram olan xırda qızıl əşyaları Rasim Zaura verib. İyunun 15-də Nuriyev Süleymanovu Keşlə qəsəbəsinə çağırıb, razılaşdıqları ünvanda görüşərək tiryək məhlulunu hazırlayıb qəbul ediblər. Ardınca isə psixotrop dərmanlar atıblar. Marşrut avtobusla Səməd Vurğunbağının yanına gələrək Deo Nexia markalı taksiyə
yerləşiblər və NZS qəsəbəsinə yollanıblar. Maşını qəsəbənin qurtaracağında bir tərəfi zibilli, digəri uçurum olan yerə sürdürüblər. Maşını saxlayan kimi Rasim tapancanı çıxarıb, sürücüdən salondan düşməyi tələb edib. NZS bu yolda söyləymiş. Qabaqda Rasim əyləşmişdi, arxada mən maşını burada saxladıq. Bu tikillər yox idi. Deməli, Rasim qabağdan düşüb maşını qoyulardı, çox ötə yəfə. Çox ötə yəfə. Silahı çıxardıb yaxın məsafədən dedi ki, düşmə maşından. Mənə dedi ki, düş, mən arxayadan fırqanına kimi ateş səsi gəldi. Deməli, itirdim özümü, soruşandı nə oldu? Açarı çıxartdı maşından. Dedi ki, gələ bagajı at, bagajı açdım. Qapını açıb meyid düşdü yerə. Gül səsində dedi ki, əmir tonu ilə dedi ki, gəl kömək elə gələn, salaq bunu bagaja. Mən kömək elədim, saldıq bagaja. Qasim əyləşdi sükan arxasına, mən də oturdum yanında. Sürücüyə atəş açan kimi Rasim yük hissəsini açmaq üçün açarı zaura ötürüb. Birgə can verən şəxsi yük yerinə qoyandan sonra maşını idarə edərək şəhər istiqamətində hərəkət ediblər. Təxminən bir saatdan sonra Xətai rayonunda yerləşən Bayramo küçəsindəki iki saylı binanın qarşısına gəliblər. Nəsə söhbət elədi ondan, mənə dedi düş, roku deyəcəkdi, oğlana dedi ki, qaz idarəsindən deyib. Oğlan hardan baxırdı? Pəncərədən. Hansı pəncərədən? Hansı pəncərədən? Nəsə, əl... Pəncərədən. Bu pəncərədən. Rasim deyəndi ki, qaz idarəsindən deyib. Evdə kim var? Oğlan dedi, təkəm evdə. Rasim dedi ki, aç qapını, qəbzi yoxlayaq. Qaz pulu verəcəksən. Oğlan keçdi, Rasim keçdi. Bloka, mən də dağıyım. Qaz istismar idarəsindən gəldikləri adı ilə Rasim cavan oğlana qapını açdırıb, onun ardınca isə mənzilə Zaur daxil olub. Nuriyev tapancanı çıxarıb Fərhad Sultanova istiqamətləndirib və sonuncunu giriş qapısı ilə üzbəüz otağa salıb. Bir neçə dəqiqədən sonra digər otaqda axtarış aparan Süleymanov atəş səsi eşidib və dərhal dəhlizə çıxıb. Qapı nə tərdir? Sonra nəzər oldu keçdiniz günə? Göstərdə. Mən arxada idim, oğlum məni görmədi. Rasim birinci keçdi, silahı çıxartdı. Və oğlanın üstündə silahı çəkə-çəkə keçdi qabağa, saldı otlağa. İtirdəmdən sonra yataq döşəyin altından bir dəsmal kükülü tapdım və səs eşitdim. Nə səs eşitdim? Ateş səs. Bizə çıxarkən burdan Rasimi qapını dalıca örtən vəziyyətdə gördüm. Əlində silahla. Və soruşdum, nə inədim? O mənə cavab verməyib, dedi ki, ev axtar. Mən bağlamanı ona verdim. Bağlamanı harada verdim? Burada, bəli, orada. Sonra? Və bu an qapı döyüldü. Xatırladaq ki, elə həmin dəqiqələrdə evə gələn oğlanın anası qapını döyərkən içərdə ayaq səsləri eşitdiyini bildirib. Mən başladım qapını döyməyə. Gördüm qapını açan yoxdur. Amma nəsə ayaq səsləri eşitdim. Elə fikirləşdim ki, yəqin uşaq hamamdadır, çıxıb əllərini yüz, gəlib qapını açdı. Çünki bizdə hamam qapıya yaxın vəziyyətdə idi. Nə qədər döydüm, daşa dedim ona ki, Fərhad qardaş, aç ki, nə mamadı gəlib, aç qapını. Gördüm, yox, qapını açan olmadı. Fikirləşdim, bəlkə uşaqdır, bəlkə orada həyətdə oturub, oynayır orada futbolunlar. Mən dedim, bir çıxın bayra baxım. Bayra çıxıb baxanda gördüm ki, yox, bayrada da heç kim yoxdur, pəncərənin ağzını dayanmışdım. Qapı döyüldü, mən yaxınlaşdım qlazoka. Yaxınlaş, qapını çək. Qlazoka yaxınlaşdım, vardı bir qadın gördüm. Rasimə bildirdim ki, kimsə qapını döyür. Rasim dedi ki, aç, bıraq içəri. Mən dedim ki, yox, özü çıxıb gedəcək. Rasim getdi, pəncərədən baxdı.
Həqiqətən də ağva çıxdı, getdi. Burada dəhlizdə onunla tələsdirərkən, Qasım otaqda əlindən idman sumkası ağzını bağlaya-bağlaya çıxdı və dedi, getdik. Harada idman sumkasını bağlayırdı? Burada ucu koridora çıxa-çıxa idman sumkasını çəkir. Harada çıxır? Burada, otaqdan koridora çıxarkən şeyi bağlayırdı, idman sumkası. Nə var idi idman sumkasında? O zaman mən görmədim idman sumkasında nə var. Sən bu otağa sonradan daxil oldun, Rasim buradan atış səsi işlərindən sonra? Buradan qapı bir az açıq qalmışdı, həm də bu şüşələrin arxasında burada stolda oturan bir oğlan görür. Süleymanovun sözlərinə görə evi qarət edib heyətə çıxdıqda onlar bir qadınla rastlaşıblar. Qeyd edək ki, təsadüf olsa da həmin qadın öldürdükləri 17 yaşlı oğlanın anası olub. Podyezdən çıxdıb, Qasım maşını portladı, mənə dedi əyləş, oturduq, yolunu istiləmək. Əvvəl qeyd etdiyimiz kimi araşdırma aparan əməliyyat istintaq qrupu Məhəbbət Sultanovanın bildirdiyi maşının son nömrəsinin yanlış olduğunu zənn etsə də, səhərsi gün son nömrəsi 124 olan Deo markalı avtomaşın tapılıb, yük hissəsində isə Mehman Gəncəliyevin meydi aşkar edilib. Zaur Süleymanov bildirib ki, Fərhad Sultanovı qətlə yetirəndən sonra onlar NZS qəsəbəsinə gəliblər. Maşını sürücünü öldürdükləri yerdən 2-3 kilometr aralı atıb, oradan uzaqlaşıblar. Son nömrəsinə baxdım, gördüm 124 yazıb, ax taksi maşını idi. Sonra içəri girmək istəyəndə gördüm 2 nəfər oğlan, belə cavan oğlanlar çıxdılar, mümkünlər maşına geçdilər. Mən belə fikir vermədim, belə dedim ki, görsən kimdə başıma şahsan, amma birini tanıdı, belə sarışın oğlan idi, biri də qarabəniz, mümkün oğlan idi. Burada belə saxladı. Biz düş, gedirik. Maşın atağın üstündə qaldı, əlində bir əsgi çıxıb maşını sildi üstünə. Rulu, qayfəyə dağıdı. Sumkanı götürdü, qara sumkanı, idman çantasını. Və mərkəzi yola çıxdı. Orada avtobus keçəndə mən avtobusu saxladım. Soruşdum, gedirsən, dedi, yox, dedim, onda mən getdim, axşam görüşərik. Məlum olduğu kimi, bu cinayətdən 2 ay sonra Rasim Nuriyev narkotik maddə istifadəsinə görə tutulub və 2 il həbs cəzası alıb. Onun tutulması xəbərini eşidən Zaur, bundan sonra yoldaşına məxsus tapancanı götürüb yaşadığı binanın zirzəmisində gizlədib. Nuri gördüyümüz kimi, ölü vəziyyətdədir, amma qabaq ölü olmayıb. Bu podyezdin padvanında atoplino turbasının izolyasiyasında stiklovatadan onun arasında silah var, makarası tamamca. Qasım orada gizlədi. Noyabr ayında Zaur Süleymanov quldurluq cinayətlərini davam etmək üçün özünə etibarlı yoldaş tapıb. Maddi vəziyyətini yüngül üsullarla düzəltmək üçün Aleksey Prusov bu təklifi qəbul edib. Ayın 19-da onlar özlərini Qaz İstismar İdarəsinin işçiləri kimi təqdim edərək Ağa Nemətullah küçəsindəki 42 saylı evin 34 nömrəli mənzilinə basqın ediblər. Məlum olduğu kimi, bundan sonra onlar birlikdə daha 5 analoji cinayət törədiblər. İstintaq materiallarına görə, birgə əməlləri zamanı heç kim qətlə yetirilməyib. Süleymanovun sözlərinə görə, tapancadan yalnız qorxuzdurmaq üçün istifadə ediblər. Xəsarətləri 5 barmaqla yetiriblər. Bütün epizodlarda özlərini Qaz İstismar İdarəsinin işçiləri kimi təqdim ediblər. Qapıları döyən Zaurun əlində gördüyünüz bu dəftər olub. Qarət olunan qiymətli əşyalar 28 may Neftçilər və Xalqlar Dostluğu metro stansiyalarının qarşılarında və keçidlərində satılıb. Zaur Süleymanov Azər Orucovdan götürülmüş tapancanı Rasim Nuriyevə məxsus olduğunu deyib. O silahı aprel ayında Bəhruz Nuriyev küçəsindəki 57 sayılı evin qarşısında Orucova verdiyini təsdiq edib. Bu epizod üzrə dindirilmiş Nuriyev tapancanı 1999-cu ildə Xaçmaq şəhərində 500 dollara Niyazi adlı şəxsdən aldığını bildirib. Tanınma vaxtı zərər çəkənlər göstəriblər ki, Qaz İstismar İdarəsi işçiləri adından istifadə edib mənzillərinə basqın edən şəxslər məhz onlardır. Aprelin 20-sində Aleksey Prusovun 8-ci kilometr qəsəbəsində yaşadığı evində axtarış zamanı Emin Süleymanovun mənzilindən götürülmüş gödəkçə,
Mayın 26-da Rasim Nuriyevin yaşadığı Suraxanı rayonu Yeni Günəşli qəsəbəsindəki mənzilində pullarla olan albom, gödəkçə, qızıl boyunbağı və 2 ədəd qızıl üzüklər aşkar edilib. İkimin birinci ilin noyabr ayında ağır cinayətlərə dair işlər üzrə məhkəmədə Nuriyev, Süleymanov və Prusovun təqsirləndirilmələrinə dair proses başlayıb. Onlar elan olunmuş ittihamlarda özlərini qismən təqsirli biliblər. Məhkəmə gedişatında mərhum Gilad Şabanovanın oğlu İslam Şabanov müttəhimlər kürsündə əyləşənlərin onun evinə verilmiş dəqiq nişan əsasında gəldiklərini bildirib. Bilməz ki, birinci iş olan, mən üzr istəyirəm, heç sizə mən göstəriş vermirəm, necə də fikirim də yox. Birinci iş olan bunların, özdə ölüm hadisəsi olur. Kimsə bunlara nəzokka verir ki, bax, buna lazımdır. Zavrı üçün bütün məhləsə ona qabaq görmür. Sən qalqın öyrə gəlmişsən zavrı bizim məhləyə. Yox, bir dəqiqə, sonra siz ifadə edin. Başlıq olmaz. Zərər çəkənlərdən biri, basqına məruz qalan Amerika vətəndaşı Richard Feldlerin həyat yoldaşı, Süleymanovla Prusovun mənzilə daxil olandan sonra ailə üzvləri ilə necə rəftar etmələrini hakimlərin diqqətinə çatdırıb. Qadın gələn oğlanlardan birinin əlində tapanca, digərində isə küt alət olduğunu deyib. Təqsirləndirilən şəxslər qərəzli hərəkətlər nümayiş etdirməklə çəkiliş aparılmasına qəti şəkildə etirazlarını bildiriblər. Söz azadlıqdır, mən necə buraxmayın televizyonu? Sən çıxayış elədin, sən ifadəndə mən qoymadım gəlsin. Adə, nə bilim mən? Bura bax, xanadə ödə məhkəmədir. Söndür də ol, da. Bura bax, sənə bax. Heyvan sağa öyə sən. Dövlət ittihamçısı Nuriyevə və Süleymanova ittiham olunduğu maddələrlə ömürlük, Prusova 15 il müddətinə azadlıqdan məhrum etmə cəzası verilməsini xahiş edib. Daha sonra təqsirləndirilən şəxslərin vəkilləri çıxış ediblər. Buradan mən bu qənaətə gəlirəm və təbii ki, bu həqiqətdə belədir ki, Süleymanov Zaur ifadələrində tam səmimidir. Deməli, Süleymanov Zaur özü Xətai rayon prokurorluğuna gələrək özünü təhvil verir. Yəni, Süleymanov Zaur heç kim axtarışla haradasa tutmayıb, haradasa onun üçün xüsusi əməliyyat keçirilməyib və özü Xətai rayon prokurorluğuna gələrək özünü təhvil edir. Son söz hüququndan istifadə edən Rasim Nuriyev və Zaur Süleymanov istintaqın gedişatında təzyiqlərə məruz qaldıqlarına görə cinayətlərin əksəriyyətini boyunlarına aldıqlarını qeyd ediblər. Aleksey Prusov maddi vəziyyəti pis olduğuna görə quldurluqla məşğul olduğunu və hazırda peşmançılıq çəkdiyini bildirib. Mən istəyirəm, mənim üçün düzgün baxmalısın və
dedi ki, mən başqa cinayətlərdə olmamışam. Mənim də izahatımda, əl izahatım mənim yoxdur. Mən izahat verməmişəm, mən orada təsir gözlətiblər. Mən mənli olmayıb, imkan mənliydi, təsir gözlətiblər. Görüblər mənim savadsızlığımdan istifadə ediblər, qol çəkdiriblər. Deyiblər, sən dediyindir. Sən dediyindir, indi ancaq başqa cürə yazılın, başqa cürə pozlar var. Xaricdən bunları nəzərə alasın. İndiki zamanında polis olaraq necə təzliq görsədirlər. Mənə içi görən görüb, bunu bilirsinlər ki, ay təzliq olmayıb. Məsələn, beli gördük, beli gördük. Heç kəs deyilsinlərə görməyib, əqiqətli qulaqsan yox. O da. Əməllərində peşman olmuş. Əməllərində peşman ki, hələ peşman olmuş. 2002-ci il fevralın 8-də təqsirləndirilən şəxslərə hökm elan olunub. Onlar Cinayət Məcəlləsinin 120-ci qəsdən adam öldürmə, 181-ci qoldurluq, 228-ci qanunsuz odlu silah əldə etmə, saxlama və gəzdirmə və 234-cü narkotik vasitələri və psixotrop maddələri istifadə etmə, göndərmə və ya satma maddələri ilə təqsirli biliniblər. Rasim Nuriyev və Zaur Süleymanov ömürlük, Aleksey Prusov 13 il müddətinə azadlıqdan məhrum etmə cəzalarına məhkum olunublar. Bakı Şəhər Nizami Rayon Məhkəməsinin 15 avqust 2000-ci il tarixli hökmü ilə təyin edilmiş 2 il müddətinə azadlıqdan məhrum etmə cəzası hazırki hökmlə təyin edilmiş cəzaya əlavə etmək yolu ilə Nuriyevə qəti olaraq ömürlük azadlıqdan məhrum edilmə cəzası təyin edilir. Cəzasını həbsxanada çəksin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 38-ci maddəsi ilə az ağır cəzanı daha ağır cəza ilə əhatə etmək yoluyla Süleymanova qəti olaraq ömürlük azadlıqda məhrum edilmə cəzası təyin edilir. Cəzasını həbsxanada çəksin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3 maddəsi ilə cəzaları qismən toplamaq yolu ilə Prusova qəti olaraq 13 il müddətinə azadlıqda məhrum edilmə cəzası təyin edilir. Cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəksin. İkiminci ilin mart ayından paytaxt sakinlərini və Bakı polisini narahat edən cinayətkarlar cəmi bir il fəaliyyət göstərdilər və bundan sonra yaxalandılar. İttiham aqdına əsasən bu müddət ərzində onlar 10 silahlı basqın və 3 qətil hadisələri törətdilər.